Naxçıvan Dövlət Universiteti AES mərkəzində növbəti imtihan keçirilib. Naxçıvan Dövlət Universiteti Xarici Dillər Fakültəsində yaradılan IELTS Qeydiyyat və İmtihan Mərkəzində növbəti imtihan keçirilib. Artıq 6-cı dəfədir keçirilən imtihanda 39 nəfər iştirak edib. 2 gün davam edən imtihanda namizədlər IELTS danışıq imtihanında iştirak edib, sonra onların dinləmə, oxu və yazı bacarıqları qiymətləndirilib. İmtihanda oxuma və dinləmə prosesində sualların tərtib edilməsini, yazı və danışıq mərhələsində sualların hazırlanmasını Britaniya Şurası həyata keçirib. İmtihanda universitetin Xarici Dillər Fakültəsinin müəllimləri, ingilis dilli ixtisaslarda dərs deyən müəllimlərlə bərabər Ali Təhsil Ocağının beynəlxalq məktəbində dərs demək üçün müraciət edən namizədlər də qatılıb. Mərkəz artıq universitetdə ingilis dilində ixtisasların sayının artmasına və qeyri ixtisaslarda çalışan əməkdaşların ingilis dili bacarıqlarının qiymətləndirilməsinə müsbət təsir göstərib. Bu imtihanda 39 namizəd iştirak edir. Bu namizədlərin əksəriyyəti Naxçıvan Dövlət Universitetinin müəllimləri və eyni zamanda Naxçıvan Dövlət Universitetinin nəzdində yeni yaradılmış beynəlxalq məktəbə müraciət edən namizədlərdir və bizim standart bal limitimiz var ki, bu imtihanda istənilən namizəd IELTS 7 bal və üzəri toplayarsa, o növbəti mərhələyə keçir və vakant yerlərə müraciət edə bilər. Bu, Britaniya Şurası və Naxçıvan Dövlət Universitetinin əməkdaşlığı ilə yaradılmış bu mərkəz, Naxçıvan Dövlət Universiteti və ümumiyyətlə Naxçıvan Muxtar Respublikası üçün strateji əhəmiyyət daşıyır. Bu mərkəzin deməli, fəaliyyəti nəticəsində Naxçıvan Dövlət Universitetinin ixtisaslarının bir qismi ingilis dili təhsil verməyə başlayıb, Naxçıvan Dövlət Universitetinin nəzdində beynəlxalq məktəbdə gələn ildən etibarən çox yüksək keyfiyyətli beynəlxalq standartlara cavab verən təhsil deməli, prosesi başlayacaq. Ötən 2 il ərzində mərkəzimizdə 200-dən çox şəxs IELTS imtihanında iştirak etmişdir, 6 fərqli sesiyada. Sevindirici haldır ki, bu şəxslər arasında təkcə Azərbaycan vətəndaşları deyil, qonşu ölkələrdən də IELTS imtihanında iştirak etməyə gələnlər olmuşdur. Onu qeyd etmək istəyirəm ki, Naxçıvan Dövlət Universiteti tərəfindən bizə, yəni də mərkəzdə yaradılmış şərtlər, imkanlar IELTS imtihanını tam standartlara uyğun, bəzən hətta bəzi göstəricilər daha yaxşı təşkil etməyə imkan verir. Burada yaşadığımız için bizim için çok iyi oldu. Çünkü biz geçen sene oğlum SAT sınavına girdiğinde Türkiye'ye gitmiştik. Bizim için çok zor olmuştu. Hem yolculuk, yol yorgunluğu falan. Ama burada daha rahat oldu. Hem ulaşım açısından hem evimiz burada oldu. Yani bütün şartlar daha uygun oldu burada olması açısından bizim için. O açıdan da memnunuz yani. Ümumiyyətlə, bu imtihanın verilmə səbəblərindən danışsaq, ən böyük səbəbi gənclər üçün həm xaricdə təhsil əldə etməkdir, təhsil şansı, təqaüd şansı əldə etməkdir, həmçinin özlərinin şəxsi inkişafı üçün, yaxud Naxçıvanda yeni açılmış beynəlxalq məktəbdə işə başlamaq üçün də əsas səbəbləri. Həmçinin gənclərimizin şəxsi inkişafında böyük əhəmiyyəti var. Eyni zamanda qeyd etmək istəyərdim ki, son illərdə Naxçıvan dövlətdə bu imtihanın keçirilməsi üçün şərait yaradılıbdır. Əvvəllər məsəl üçün yox idi. İmtihan vermək istəyənlər bir də Bakıya getməli olurdu. Bu zamanda əlbəttə ki, həm maddi cəhətdən xeyir eləmirdi, sərf etmirdi gənclərə. Həmçinin də əgər işləyirlərsə, yaxud təhsil alırlarsa, başqa bir şəhərə getmək, gəlmək bu ciddi problemlər yaradırdı. Onu da qeyd etmək yerinə düşər ki, Mərkəz Beynəlxalq Əməkdaşlıqda uğurlar qazanan Ali Təhsil Ocağının gələcək perspektivlərini, ikili diplom layihələrində iştirakını təmin edir. Bu imtihanlardan uğurla keçən müəllim və tələbələr ikili diplom proqramlarına qatılır, öz təhsillərini xarici ölkə universitetlərində davam etdirirlər.